Bugün Tovuz rayonu ərazisində yerləşən hərbi hissədə qeyri-döyüş şəraitində aldığı güllə yarasından həyatını itirən əsgər Pünhan Səyavuşoğlu Ağamirovla bağlı yeni məlumatlar üzə çıxıb. 2003-cü il təvəllüdlü Pünhan Ağamirov Xaçmaz rayonunun 23 kənd sakinidir. İki bacının bir qardaşı olan Pünhan ötən il hərbi xidmətə yola salınmışdı. Onun ailəsi bir müddətdir ki, Siyəzəndə yaşayır. Yaxınlarının bildirdiyinə görə, əsgər Pünhan Ağamirov doğulub boyabaşa çatdığı Xaçmazın Yergüc kəndində dəfn olunacaq. Yas mərasimi də həmin kənddə keçiriləcək. Allah rəhmət eləsin.